İngilizcenin gramatikasını nece öğrendim çok rahat şekilde istifade edim? Bu sualın cevabı bak bu videoda. Bakın yoldaşlar, illerdir məktəblərdə, kurslarda, universitetlərdə gramatikaları əzbərlədiniz İngilizcədən düzdür. Hara gedirsən birinci gramatika keçirlər sizə. Yaşı məsələn nəticə nədir? Niyə görəsən istifadə edə bilmirik bax bu gramatikaları? Əminəm ki, çoxlarınız bu günlərdə bir dünya çempionatı keçirilirsə gramatika üzərində hamınız gibi super nəticə əldə edərsiniz. Mən bunu əksərə baxıram ki, bu bizim vaxtda TQDK deyirdi işte, bu indi hazır yıllar universitetə. O müəllimlər inanın ki, super səviyyədə gramatikanı bilirlər. Yaxşı, danışıqda niyə bu özünü göstərmir? Danışığa gələndə niyə görə əksəriyyətiniz deyirsiz ki, Orxan mənim tərcümə etmək ehtiyacım yaranır məndə. Beynimdə avtomatik olaraq Azərbaycan dilinə çevirirəm. İndiki bitmiş zaman, gələcək bitmiş zaman, gələcəyin nə bilim davam edici falan filan. Yoldaşlar baxın, biz beynəlxalq müəllimlik təlimlərində olanda bizə deyirdilər ki, qrammatikanın 3 komponenti var. Hər bir qrammatikanın ilk öncə forması olur. Sonra qrammatikanın mənası olur və sonra qrammatikanın istifadəsi olur. İngilislər buna deyirlər ki, usage, form and meaning. Məsələn, ondan ibarət ki, biz uşaq olanda təbii şəkildə dil öyrənəndə və dilin qrammatikasını mənimsəyəndə biz heç bir zaman onun formasına fokuslanmırıq. Yəni siz görmüsünüz bir 3-4 yaşında uşaq gəlib soruşsun ki, falan şəkilçi nədir? Burada d d d d nə şəkilçisidir və yaxud da ki, burada niyə falan zaman işləndi falan. Belə suallar vermirlər. O sadəcə qrammatikanın mənasına konsentrasiya olur. O meaning dediyimiz var. O qədər dinlər. Baxırlar məsəl üçün bu filmə, hərəkətlə eşidilən sözlər arasında assosiasiya qururlar. Bax o şəkildə mənimsəyirlər. Məndə çox sonralar nə vaxt biz məktəbə başlayanda artıq Azərbaycan dilində dərs keçəndə biz artıq mənimsədiyimiz qrammatikanın ki, məktəbdə bizə formasını öyrədirlər. Bu modal feildir, bu nə bilim indiki bitmiş zaman, indiki bitmiş zaman yoxdur bizdə, indiki zamandır falan filan. Yəni formasını daha sonra öyrənirik yoldaşlar. Yadında istifadəsi isə təbii ki artıq mənimsədiyinə görə çox rahatlıqla olur. Amma kurslarda bugün verilən səhv ondan ibarət ki, yəni buraxılan səhv ondan ibarət ki, istifadə qalır kənarda. Bizdə istifadə nədir deyəcəm sizə. Birinci başlıqda forma. Yadında bugün biz sizə nə bilim indiki sadə zaman ki, indiki sadə zaman nə bilim adət halına alınmış hərəkətlərdir. Sual formasında do does olur, inkarda do does, nə bilim not çəkilsin və fikir verin analiz edirik. Hansı ki biz öz ana dilimizi öyrəndə bu şeyləri etməmişik və bugün bir ingilis ingilisini öyrəndə o şeylər etmir. Və nə edirik? Düşürük ancaq formanın üzərinə səhər axşam testlər, çalışmalar əzbər bilirik. Yəni qıraqdan bizə desinlər ki, indiki bitmiş zaman nədir? Bülbül kimi cavab verərsən ona. Amma gələndə danışığa, nitqə gələndə istifadə edə bilmirik yoldaşlar. Bax, buraxılan səhv bundan ibarət ki. Yəni bizdə mənası nədir? Mənanı da biz necə eləyirlər bizdə? Azərbaycan dili ilə müqayisə apararaq mənasını öyrədirlər. Yəni misal üçün bizim dilimizə tərcümə ediblər də bunu. Present perfect dediyimiz indiki bitmiş zaman. İndiki bitmiş zaman nədir? Azərbaycan indiki bitmiş zaman yoxdur. Hə, mənasını desəniz, aydın olar ki, nəmi şuhudi keçmiş var, nəmi nəqli keçmiş var, keçmiş. Amma yoldaşlar yenə təkrar edirəm. Azərbaycan dilində 3 dənə zaman forması var da. Maksimum qəti qəti gələcək və şuhudi nəqli keçmiş eləsə 5 zaman forması. Amma ingiliscə 16 zaman forması. Bizim dilimizdə bəyəm gələcək bitmiş zaman forması var. Hə, cümlə olaraq o var, məna olaraq o bizdə də var. Amma biz onu elə adlandırmırıq. Sən o cürə müqayisəli şəkildə öyrəndə avtomatik olaraq əziyyət çəkirsən. Həmişə danışanda birinci beynində formulanı fikirləşmək məcburiyyətində qalır. Çünki mənimsəməmsən. Ancaq şuur səviyyəsində qalıb. Amma bizdə məna budur. Tətbiqat sənədi, test çalışma. Bitdi qurtardı. Danışıqda bizdə yoxdur. Ancaq cümlə deyər, tərcümə edərsən, bu da olar ki, getər. Bunları yığışdırın yoldaşlar. Bu şəkildə siz qrammatika heç bir zaman mənimsəyə bilməyəcəksiniz. Baxın da yenə deyirəm, müəllimlərin əksəriyyəti dünya çempionu. Danışığa gələndə işte. Hə, nə şəkildə öyrənək biz ingilis dilinin qrammatikasını, necə ki bütün dillərdə? Biz birinci formadan deyil, biz birinci mənasına konsentrasiya olmalıyıq. Mənaya necə konsentrasiya olur? Dinləyərək. O qədər dinləyəcək ki, eyni şeyləri yeri gəlmiş. Hər dəfə yeni şeyləri deyil. Aydındır, biz yarışa çıxmamışıq. 16 zamanı kim tez öyrənir? Belə yox. Eyni şeylər. Çünki mən özüm ingilis dilində yaşamışam, maksimum 6-8 zaman formasından da çox istifadə edirlər. Birinci bunlar üzərində mütəxəssisləşəcək, peşəkarlaşacaq. O qədər dinləyəcək, məna oturdu mu? Məna oturandan sonra avtomatik siz danışacaqsınız. Və danışanda çox maraqlıdır ki, siz artıq formasına konsentrasiya olmayacaqsınız. Özünüz də bilmədən gələcək o sözlər istəyir. Mən necə ki, mən Azərbaycanla bu dəqiqə danışıram, düzdür. Mən oturub qrammatika fikirləşmirəm ki, Azərbaycan. Burada səhv dedim, burada ola bilər səhv demişəm. Amma heç kimin bu çox da umurunda deyil, necə deyərlər. Siz məni başa düşürsünüz, düşürsünüz. Mən rahat şəkildə fikrimi ifadə edirəm, edirəm. Çünki dil ünsiyyət vasitəsidir. Gördünüz, mən mənaya fokuslandım, öyrəndim bu dili. İndi istifadəsini bilən forması isə Azərbaycan dili, qrammatikin forması. Bu bilmək məcbur deyil. Biz hər birimiz Azərbaycan dili müəllimi deyilik, lingvist deyilik. Misal ki, siz bu günləri bir 45 yaşında Azərbaycanı saxlasanız yolda desəniz ki, vasitəli, vasitəsiz nitq nədir? O sizə onun qrammatikasının formasını izah edə bilər. Amma o onu gündəlik nitqində bəlkə 100 dəfə istifadə edir.
Yəni formanı bilməmək, mənanı və tətbiqatı bilməmək anlamına gəlmir. Aydındır mı yoldaşlar? Veya ki, tərsindən sən bu günləri 25 dənə TQDK imtihanında Azərbaycan dilindən testlərə cavab verə bilərsən, amma bu sənin natiq olacağın anlamına gəlmir. Bəlkə sən fikirlərini zorla ifadə edərsən. Onun üçün bunu qarışdırmayın yoldaşlar. Bax, kursların verdiyi səhv budur. Qrammatik öyrənərkən formaya fokuslanmayın. Siz fokuslanın mənaya, dinləyərək, ondan sonra isə tətbiqat dediyimiz usage bölümü özü rahatlıqla gələcək. Hər birinizə uğurlar. Sağ olun. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.